Salam əziz dinləyicilər. Bugün 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi günüdür və bu gün münasibətilə çox bir vacib mövzunu müzakirə edəcəyik. Uşaq hüquqları ailədə necə qorunur? Çox vaxt uşaq hüquqları deyəndə ağlımıza qanunlar, dövlət qurumları və beynəlxalq sənədlər gəlir. Halbuki uşağın hüquqlarının qorunması ilk növbədə evdə başlayır. Uşağın fikrinə hörmət etmək, onu dinləmək, təhlükəsiz və sevgi dolu mühit yaratmaq da uşağın hüquqlarının əsas hissəsidir. Rasif də bizimlədir. Salam, hər vaxtınız xeyir olsun. Birlikdə bunu müzakirə edəcəyik və çox maraqlı bir qonağımız var. Bu mövzuda söhbət etmək üçün studiyamızın qonağı Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın sədr müavini, ictimai fəal Pərvanə xanım Məmmədovadır. Pərvanə xanım, xoş gəlmisiniz. Çox təşəkkür edirəm. Mən də bütün uşaqları və kim özündə hələ də içərisində o uşağın ölməməz hissi ki var, kimdəsə, bütün insanları, uşaqları əsasən də bu Beynəlxalq Uşaq Günü, Uşaq Hüquqları Günü münasibəti ilə təbrik edirəm və təşəkkür edirəm bu mövzunu qaldırdığınız üçün və dəvət üçün. Çox önəmlidir və Samira xanım çox o həssas məqama toxunursunuz. Çünki hüquqlar dediyimizdə hər zaman uşaq hüquqları ilə danışılır. Biz məktəbə ancaq düşünürük. Aha, Yəni, məktəbdə bəli. nə olur, dövlət qurumları nədir? Amma o məsuliyyət məsələsini, o ailə harda başladığımızı unuduruq. O ilk növbədə ailədə başlayır və ailə bir ocaq olaraq bir deməli bu məsələyə uşaq hüquqları ilə bağlı ilk növbədə cavabdeh bir yerdir. Aha, bəli. Biz, yəni mən istəyirdim elə bu mövzu ilə başlayım. Yəni bu necə oldu ki, məsələn, bütün dünya yığışdı, dedi ki, uşaqlara hüquqlarını tanıyaq. Yəni bu prosesin, yəni o tarixçəsi ilə bağlı istəyərdim ki, siz bir məlumat. Niyə gəldi çıxdı ora? Yəni məsələ. Əslində bilirsiniz, uşaq hüquqları dediyimizdə gəlin ümumiyyətlə başa düşək ki, Bəli. uşaq hüquqları O anlayış əslində nədir? Bax, mən Hə? onu istəyirəm açıqlayaq dinləyicilər üçün. Bəli, uşaq hüquqları ilə bağlı danışdıq deyəndə biz o sözdən ümumiyyətlə qorxmamalıyıq. Biz ümumiyyətlə hüquq sözü deyəndə, yəni Bəli. bu daha çox belə dövlətin elədiyi olacağı bir şey. Bəli, əlbəttə ki, orada da o məsələlər var. Qanundur, nə bilim, sənədlərdir, dövlətin məsuliyyətidir, nə bilim, hökumətin bunlar hamısı var. Amma İlk növbətdə yəqin ki, dəyərlərdən biz danışmalıyıq ki, o hüquq dediyimizdə bu dəyərlərə əsaslanmış, bunlardan başqa deməli qanunvericilikdə dəyərlərə əsaslanmışdır. Yəni qaydalara əsaslanır. Ailədə, mühitdə, uşağa münasibətimizdə həmin o biz onu necə böyüdürük, biz onunla necə danışırıq, biz ona öz sevgimizi göstəririkmi? Bilirsiniz, fərqli insanlarda, ailələrdə fərqli yanaşmalar var. Kimsə, biz bilirik ki, bunu, yəni ki, necə uşaq böyüdürlər də. Yəni, hətta bugünkü gündə baxmayaraq ki, BMT-nin uşaq hüquqları ilə bağlı konvensiyası var, nə bilim, yəni mən milli qanunlardan danışmıram, hətta qlobal danışıram, amma uşaq hüquqlarına və yaxud da uşaq tərbiyəsində, uşaq münasibətlərinə, uşaq hüquqlarına hətta mən deyərdim ki, biz baxdığımız zaman biz görürük ki, fərqli ölkələrdə, fərqli kontekstlərdə bunu özünkünləşdirirlər və fərqli yanaşırlar. Bu o demək deyil ki, onlar o qanunu bilirlər, amma ənənəvi olaraq və yaxud mən necə görmüşəm, mən necə böyümüşəm dədə-babadan, biz də belə böyümüşük, niyə də yox, bu belə eləyərək bu davam edir. Və bu qanun, yəni sənədlər, bu prinsiplər ona görə gəlib ki, bu bir standart olaraq biz bunu heç də hansısa bir mədəniyyətə görə, hansısa bir kontekstə görə, ölkəyə görə, burada bu qəbul olunur, burada olunmur, olmamasına görə. Yəni, hər bir yer, necə ki biz deyirik ki, insan hüquqları universaldır, vacib deyilsən, Azərbaycandasan, Avropadasan, Afrikadasan, insan hüquqları universaldır, bu bölünməzdir, yəni biz bununla doğuluruq, bunu heç kəs bizdən ala bilməz və s. Eləcə də uşaq hüquqları ilə bağlı. Yəni uşaqda o hüquqlar universal olmalıdır. Hər yerdə, kontekstdən, əgər hansısa bir ailə mədəniyyətdə deyək ki, uşağa səs qaldırmaq bu
normallaşıbsa və yaxud bu normaldır, nə bilim, hətta bəzi Fiziki cəzadan. mədəniyyətlərdə atalar sözü var belə, dizini Döyməyən qızını qızını döyər. döyər. dizini döyməyən Döyməyən qızını döyər. Döyməz, döyər. Nəysə, istəmirəm onları da bilməyə. Yəni bu şeylər ki var, hansı ki hansısa formada biz əslində zorakılığı normallaşdırırıq. Bəli. Biz o şeyləri bunların olmaması üçün, o Bəs- mədəniyyətlərdə, kontekstlərdə o mədəniyyətlərdə onu olmaması üçün biz bu ümumi standartlarımız olmalıdır. Mən sizə bəs indi baxın bu neçə illərdir bu uşaq hüquqları var və bütün hər kəs də dünyadakı bütün dövlətlərdə bunu qəbul eləyib. Bəli. Bəs o hüquqlar, uşaq hüquqları mədəniyyətlər dəyişə bilirmi? Bilibmi yaxud da ki? Təsir əlbəttə ki, baxın, uşaq hüquqları o bizə zidd deyil. Bizim gəlin Azərbaycan kontekstində danışaq da ki, uşaq hüquqları, nə bilim, hansısa bir şeylər bizim mədəniyyətimizə zidddir. Deyil. Yox, zidd deyil, əlbəttə və ki. yaxud ki, gəlin baxaq görək. Azərbaycan ənənəsinə görə, ailə mədəniyyətinə görə gəlin o dəyərləri sadalayaq. Nədir? Hörmət, düzdür? Böyüyə hörmət, qayğı, bəli. Təhsilə verilən dəyər, yəni Azərbaycan cəmiyyəti çox önəm verir təhsilə. Yəni bunlar əslində bizim dediyimiz şeylərdir. Və o uşaq hüquqlarında da biz ondan danışırıq ki, sağlamlıq, rifahlıq, təhsilə çıxış, deməli, sağlam və təhlükəsiz mühitdə böyüməsi və təhlükəsizə biz nələr qoyuruq, əslində biz bunları da aça bilərik. Yəni ki, bunlar əslində eyni şeylərdir. Sadəcə onun prioritetləşdirilməsi məsələsi var. Prioritetləşdirmədən də öncə bəlkə biz onu necə başa düşüb, o mexanizm biz deyirik, o sonraki onu implementasiya, icrada biz onu necə eləyirik? O təhlükəsizliyi biz necə başa düşürük? Mən uşağımı qorumalıyam bundan. Qorumaq nə deməkdir? Onun gözünü qorxutmalıyam, ona cəzalar verməliyəm. Heç yerə buraxmıram, çölə buraxmıram. Mən nə istəyirsə yox deyirəm və yaxud da hətta bəlkə də yox deyilməlidir, amma ona anlatmıram, başa salmıram, dinləmirəm. Hətta özünə xidmət bacarıqları öyrətmirəm. Uşaq üçün uşağın yerinə hər şey özüm edirəm. Sabahda cəmiyyətdə uşaq bilmir ki, necə davransın. Yəni bunlar hamısı emosiyalarını idarə etməkdən tutmuş və hər bir şeyi, yəni ona bir fərd kimi, şəxsiyyət kimi yanaşmır da, uşaqdır. Yəni hətta o sizin o indi sadaladığınızda bir çox deyək ki, bizim kontekst, Azərbaycan kontekstində valideynin yanaşması budur ki, mən böyüyəm və mən ondan yaxşı bilirəm. Mən səndən yaxşı bilirəm. Sənə nə lazımdır. Ki, bəlkə bu doğrudan da bu belədir, hə? Bəlkə. Amma biz onu uşaq hüquqları kontekstində biz nə deyirik? Biz deyirik ki, uşağı prosesə cəlb elə. dinlə. Onun fikrini öyrən, Bəli. dinlə. Əgər o uşaq öz fikrini biz nə gəlin soruşaq, bu bizə nə verəcək? Onsuz da mən bildiyimi eləyəcəm də ki, bəlkə o düz yolu biz bilirik. Amma biz niyə görə uşağın fikrini öyrənmək istəyirik? Biz onu bu prosesə, həm iştirak prosesinə bunu cəlb edirik, ona o mədəniyyəti formalaşdırır, eyni zamanda onun öz güvəni artır, özünə hörməti artır ki, mən bir şəxsiyyətəm, mən bir şəxsəm. Bu əslində uşaq hüquqları uşağın kimliyidir, uşağın şəxsiyyət olmasıdır. Bu o demək deyil ki, biz yenə də deyirəm də, o hansısa bir məqamlar var ki, tutaq ki, biz uşaqlarımızı kiber təhlükəsizlikdəndir, nə bilim, bu günlərin bəlkə mobil telefonların istifadəsidir, odur, budur. Orada bəzi məqamlar var ki, doğrudan da uşaq onu əlbəttə ki, onu bilməz ki, ya başa düşmür ki, nə eləyə bilər, nə eləyə bilməz, nə bunun üçün hansı risklər gətirə bilər. Amma biz ancaq onunla danışa-danışa, o etibarlı dialoq, uşaq hiss eləməlidir ki, biz hər bir insan həyatında səhv edə bilər. Bu normaldır. Və biz uşaqlarımızı belə böyütməliyik ki, biz qaydalar qoyuruq və s. Amma
uşaqlarımıza əgər o hardasa bir səhv edirsə, onun inandığı, qorxmadığı bir mühit olmalıdır ki, bu ailədir. Bunun gəlib səhvini evdə etiraf edə Bəli. bilsin. valideyninlə, anası ilə, atası ilə, yetkinli başqa bir şəxslə gəlib bunu danışa bilsin, bölüşə bilsin. Yəni sığınacağıdır da. Yəni o hər zaman hiss eləməli ki, onun bir sığınacağı yer Evidir, var. damıdır, ailəsidir. Güvənli bir Yəni nə yeri var. səhv etsə də ora qayıdır, Tamamilə belə doğru. deyək. Əgər bu yoxdursa, deməli siz təhlükəsiz mühit yarada bilməmisiniz ki, o da uşaq hüquqlarından önəmlidir. Təhlükəsiz mühit çox önəmlidir və biz təhlükəsiz mühit deyəndə səsinin qaldırılmasıdır uşağa. Bilirsiniz, çox vaxtı biz tək zoraki, bəlkə okey, siz həyatınızda uşağınızı döyməmisiniz. Bu hələ də o demək deyil ki, siz təhlükəsiz mühit yaradırsınız. Siz uşağa qarşı zorakılıq etmirsiniz. Bu o demək deyil. O zaman ki, burada həm psixoloji, həm emosional zorakılıqdan söhbət gedir. Bəlkə siz onu fiziki olaraq heç vaxt döymürsünüz ki, heç vaxt döyməməliyik. Amma əgər siz uşağınızı kimlənsə, qonşu ilə, qohumla kimlənsə müqayisə edirsinizsə, Bəli. əgər siz artıq onun lağlağa edirlərsə və yaxud yaradırsınız o mühiti, digərləri onu edə bilər Yaxud və da yaxud ona- qoruya bilmirsiniz o. Həftəlik pul vermirsinizsə, yəni o belə şeyə O iqtisadi mədəniyyəti zorakılığa formalaşdırmamısınız, girir. bəli. Yəni bu zaman artıq o uşaq təhlükəsiz mühitdə böyümür. Yəni biz bu şeyləri, o incəlikləri valideynlər düşünməlidir, bilməlidir. İlk növbədə mənim üçün qarşısında olan onu bir fərd olaraq, onu Bəli. bir şəxsiyyət olaraq, onun bir özünün kimliyi olduğu, yəni kimdir bu, hansı dəyərləri var və eyni zamanda biz unutmamalıyıq, bəlkə onu siz o sualı da sonra verəcəksiniz. Uşaqlar fərqlidir. Uşaqlar necə var onu biz qəbul eləməliyik. Xüsusi ehtiyaca qayğı ehtiyacı olan uşaqlar var. Bunları xəstə deməyin, çox xahiş edirəm. Mən ən yaralı yerim odur ki, uşaqlar, valideynlər uşağın yanında digər nə deyir, bu uşaq biraz xəstədir, o belədir. Bu uşaq Və son xəstə vaxtlar deyil. bu daha da şey alıb, yəni geniş vüsət alıb, yəni artıq rahat deyə bilirlər. Əvvəl insanlar bir-birinə utanırdı, bunu demirdilər. İndi onun yerinə Cəmiyyət bir daha açıq biraz arsızlıq forması da bunu açıq-aşkar hamı bir-birinə deyir və qarşı tərəf fikirləşmirlər ki, o ondan inciyir, ondan əziyyət çəkir və bu təəssüf ki, çoxalmağa başlayır. Pərvaya xanım çox yaxşı məqamları qeyd etdi. Mənim hətta bir çox sualımın cavabını sualı vermədən də çox geniş izah etdi. Təşəkkür edirəm. Amma baxın, bizim ailələrdə o mədəniyyət formalaşmayıb ki, uşağın fikrini soruşmaq və hətta ailə üçün alınan qərarlarda onun iştirakı. Məsəl üçün və çox vaxt unudur ki, ailələr, uşaq ailənin içindədir və dinləyir. O davranışları götürür, mənimsəyir. Danışmasa da, biz prosesə qoşmasaq da və daha pis odur ki, daha yanlış qoşulur da. Yəni çünki ona izah verilmədiyi üçün nə baş verdiyini bilmir. Baxın, bununla bağlı hansı bir maarifləndirmə mi deyim, yəni necə bir işlər aparır. Çox vaxt 1 iyun deyəndə insanlar başa düşür ki, əyləncə günüdür. Bu gün uşağımı əyləncə mərkəzinə aparacağam, ona bir qəşəng oyuncaq alacağam və günümüzü qeyd edəcəyik. Halbuki o bir gün deyil, 365 gün sən görsüz bayaqdan nə qədər şey sadaladınız, uşağın fikrini almaq, onu dinləmək, yəni Tamamilə. səhv etməsinə icazə vermək, ona dəstək olmaq, istiqamət vermək. Düzdür. Baxın, bizim uşaqları, biz onları geyindiririk, biz onlara yemək alırıq, yəni qidalasını veririk, təhsil deyirik, məktəbə də göndəririk, təhsilinə veririk. Daimən nə edin bu uşağa? Yanaşma budur. Bəli, bəli. Cəmiyyətdə bir çox Bəli. valideynlər, hansılar ki, gündəlik o qədər bunların Qayğıları qayğıları çoxdur ki, yəni onlar artıq o vəziyyətə gəlib çıxırlar. Yəni sosial baxımdan da, iqtisadi baxımdan da ki, yəni bunu elədim belə bir tik formasında ki, okey də mən bundan artıq nə edim? Bu əslində bu olmalıdır. Bu heç müzakirə olunmur. Bu yəni uşağın əsas təmin zəmin deyək ki, olan qayğılarıdır. Amma bundan daha da çox eləməliyik. Biz nə eləməliyik? Sizin indi verdiyiniz sualla bağlı. Biz uşaqların yerinə qərar verməməliyik ki, kimlə dostluq elə, hansı kitabı oxu, biz ondan bunu danışmalıyıq. İzahatla, onunla dialoq formasında,
niyə bunu oxusan daha yaxşı olar, bunu oxumasan, bəlkə bu hələ də sənin yaşına uyğun deyil. Yəni niyə biz sən bu hansı risklər ola bilər? Yəni biz bunları uşaqlarla hər zaman danışmalıyıq. Biz yorulmamalıyıq bundan. Onlar o yaşdadılar ki, əsasən də onlar bu qayğı, bu danışmalara, uşaqlar çoxlu suallar verir axı hər zaman. Durmadan. Niyə bu belədir? Bu niyə yaşıldır? Bu niyə yaşıl olmalıdır? Yəni bunu belə eləsəm necə olar? Bəli. Bu çox yaxşı bir əlamətdir. Biz ondan qorxmamalıyıq, başımızı tutmamalıyıq ki, ay Allah, bu qədər sual vermə, başımı ağrıtma və s. Yəni bu şeylərdən biz sevinməliyik ki, mənim uşağım İnkişaf edir, dünya görüşü yaranır. öyrənir. Stimul budur da. Yəni o maraq Niyə sualını axtaran uşağın maraq duyğusu var. Yəni onu ki öldürəndən sonra uşaq mütiləşir. Yəni artıq heç nə ilə maraqlanmır. Sən ancaq ona nə deyirsən bu universitetə gir, bu ixtisası oxu, gedir onu oxuyur, amma sonra da yararsız bir kadr çıxır ortaya. Ki, bəli, elə universitet deyirsiniz, bəzən mən görürəm, biz məktəblərə gedirik, Raciv müəllimlə, yəni bu ictimai şura səviyyəsində çox uşaqlarla da gedib danışırıq. Bəzən belə bir uşaqlar görürsən ki, filan universitetdə niyə, nə bilim, valideynləri qərar verib bunun üçün. Yəni bu artıq mənim üçün bir təhlükəli bir şeydir. Yəni bu uşağın özü ilə bağlı bir şəxs kimi nəyim istəyib, nəyim istəmədiyini bilmir. Yəni sən bu illərim hətta universitetə girməsən belə, bəlkə sənin indiyənə kimi vaxtın yox idi, anlamırdın, başa düşmürdün. Burada heç bir problem yoxdur. Sadəcə bir dayan, bir başa düş ki, sən kimsən, nə istəyirsən və bəlkə də get, bir bax, heç girmə bu il universitetə. Yəni nə bilim, oxuma burada, get bir praktiki nəsə bir şeylə, bir özünü orada sına, burada sına, bir bax gör nədir. Yəni bu normal bir şeydir. Biz bu mədəniyyəti formalaşdırmalıyıq uşaqlarımızda ki, həyat bir təcrübədir. Biz nəsə, əlbəttə ki, bizim qarşımızda qoyduğumuz məqsədlər olmalıdır, hara doğru gedirik. Amma dəyər əsaslı getməliyik. Heç kəsi əzmədən, incitmədən, dostlarını incitmədən, heç kəsi alçaltmadan, kimsə səndən daha zəifdirsə, yəni və yaxud daha sosial baxımdan aşağı səviyyədən, ailədən gəlirsə, yəni bu şeylər çox önəmlidir ki, biz o uşaqları necə formalaşdırırıq. Biz o uşaqlara hansı o dəyərləri veririk. O ki qaldı ki, Azərbaycanda çox var. Bir iyun, siz bayaq dediyiniz o məsələ ki, uşaqların beynəlxalq uşaq günüdür, bu əyləncə günüdür. Bu deyil. Mənə görə, onsuz da siz bayram günlərində, 6 bazarı, onsuz da əyləncə eləməlisiniz uşaqlarla, vaxt aparmalı. Keçirməlisiniz birlikdə, bir yerdə, bəli. Çünki həftə içi valideyn işləyir, onun axşamları çox qısa olur. O axşamlarda siz daha çox söhbətlər aparmalısınız. O dediyim o etibarlı dialoq var. Etibarlı dialoq nədir? Siz öz həm davranışınızla uşaqdan etibarı qazanmalısınız. Eyni zamanda da o uşaq görməlidir ki, valideyn o qorxmamalıdır ki, valideynə gəlib nəsə bir şeyi desin. O bilməlidir ki, mən bunu desəm, bəlkə mən də səhvəm, amma eşidiləcək. O sərhədləri qoya bilmirik də. Baxın, əksər valideyni indi də bir trend çıxıb da. Mən uşağıma heç nə eləmirəm. Yəni heç də demirəm, qoy o sərbəst olsun, o gələcəkdə daha özgüvənli olacaq. Gözəl məqama gəldik. Rəsif sərhədlərə vurğuladı. Bəzən mən görürəm ki, heç ata-ana da bilmir ki, bu sərhədlər harda başlayır, harda bitir. Ona görə uşağa da aşılamır. Və düşünür ki, mən özüm travmalarım var, amma mən istəmirəm uşaq yaşasın. Heç travmanın da həqiqətən nə olduğunu, niyə yarandığını bilmədən və uşağın yanında bunu ötürürlər. Deyirlər ki, heç kim sənə heç nə deyə bilməz və o cür uşağı məktəbə, bağçaya göndərirlər. Amma uşaq da bilməlidir ki, cəmiyyətdə nə olar, nə olmaz, yəni başqasını incitmək, bir empati hissi, yəni bu məqama da istəyirəm toxunaq. Bəli, bilirsiniz, bizdə ekstremlərdir. Ya deyirlər ki, mənim uşağım erkəyin ola bilməz. Burada çox belə ciddi hər şey yox, belə, yəni bilirsiniz, o sərhədlər bəlli deyil hardadır. Elə əvvəlcədən yox, belə böyük divarlar qururlar, uşaq da bilmir ki, özünü itirir. Yəni sabahlarım o bir cəmiyyətə çıxanda bir nəyin düzgün, nəyin səhv, nəyin necə olmasında özünü itirir. Bu bir tərəfdir.
O biri ekstremdeki o veya sizin dediğiniz o mesele ki erkönlük, yəni mən necə yəni nə istir qoy eləsin. Davranış pozuntuları yaranıb son zamanlarda. Burada önəmli odur ki, sərhədlər. Biz sərhədlər öncədən qoyulmalıdır. Mənim üçün qızıl qayda odur ki, biz o qaydaları uşaqlarla öncədən danışaq. Ki və uşaq özü bilməlidir onu. Bunu istəyirsən 2 yaş olsun, istəyirsən 10 yaş, istəyir 15 yaş, fərqi yoxdur. Artıq uşaq 2-dən də az yaşda ola bilər. Bu onu başa düşəndə biz o qaydaları ondan danışmalıyıq ki, nəyi nə eləyə bilər və uşaq o sərhədi biz çəkirik və onlar bilirlər ki, bu sərhəd çərçivəsində o nə edə bilər, nə edə bilməz. Nə yaxşıdır, nə pisdir və bunlar hamısı danışılmalıdır. Və eyni zamanda da o uşaq hüquqlarından danışanda bir uşağın hüququdursa, digər uşağa qarşı orada vəzifələr də var da. Yəni onun vəzifələri, məsuliyyəti. Həyat səndən ibarət deyil də. Mən nə edə bilərəm, nə edə bilmərəm, o bizim vəzifələrimizdir, mənim məsuliyyətimdir və mənim qarşımdakı insanın da hüquqları var. Yəni bizim o harda mənim hüquqlarım bitir, harda onun hüquqları başlayır. O uşaq bağçasında əgər və yaxud fərqi yoxdur, harsa bir cəmiyyətdə bir uşaq o digər uşağa qarşı elədiyi zorakılıqlar, yəni səsin qaldırılması və sonra valideynlərin buna nə bilim gəlib o öz uşağı prizmasından uşaqların qorunması, hüquqların qorunmasından danışanda biz unutmamalıyıq ki, burada iki tərəfin də hüquqları pozulur. Yəni bunun da o qorun. Yəni demək istədiyim önəmli o məsələ, yəni altından o xətt çəkmək istədiyim mesaj odur ki, burada sərhədlər qoyulmalıdır və sərhədlər olmalıdır mütləq və qaydalar öncədən danışılmalıdır uşaqlarla və qaydalar çox aydın formada olmalıdır. Qayda olması o demək deyil ki, biz ona cəza veririk, ya. Cəzalar da olmalıdır. Söhbət fiziki cəzalar deyil. Cəzalar olmalıdır, amma uşaq yəni qayıdıram o təhlükəsizlik mühitinə, o qorxu olmaması mühitinə, o özünü elə aparmamalıdır ki, mən nə edim ki, cəza almayım. O elə aparmamalıdır özünü. Belə elədiyimiz zaman bu artıq yalandan bir formallaşmış bir şəxs. Burada o bizim o dəyərlərimiz yoxdur. Sonraki həyatında da manipulyator yaranır da bir dənə. O elə olmamalıdır. O əlbəttə daha pozitiv baxımdan biz o eləməlidir. Uşaq başa düşməlidir ki, nə yaxşıdır, nə pisdir. Və bu mən yaxşını elədiyimi valideyn ondan danışmalıdır. Bəli, yoxsa uşaq pisi gizlətməyə də başlayacaq. Yəni səhvi anlaşılmayanda onu gizlətməyə də başlayacaq. Əslində elə o sərhədləri valideyn ilə uşaq hüquqlarını yaxşı bilsə, onun üzərindən çox yaxşı sərhədlər qoya bilər. Yəni çünki o hüquq hamıya aiddir də. Yəni digər siz dediyiniz kimi Pərvan, digər uşağın da o hüququ var. Valideyn onu doğru şəkildə təqdim etsə ki, sən belə eləyəndə digərinin hüququnu pozursan, o uşaq artıq onu eləməyəcək. Başa düşəcək ki, orada başqasına mane olur. Amma valideyn düşünür ki, mərkəzdə ancaq onun uşağıdır da. Başqasının uşağının fikri, hissi önəmli deyil. Bax, problemlər elə bundan yaranır. Buradan yaranır, o da gəlir ailəyə. Çünki biz ailə, yəni biz çətin dövrdə böyümüşük də. Yəni 30-45 yaş aralığı olan insanlar, indi onlar valideyndir. Və onların bir keçmişinə gedir, görür ki, bir dönəmin bitişi, digər dönəmin başlayışı, keçid dönəmi və s. xaos və s. Və burada qorxu nə idi? Bizi qorxular idarə edir də. Qorxu oydu ki, mən yaşayım, mövcudluğumu saxlaya bilim. Və o məni ortaya çıxartdığına görə və o mən hələ də qalıb. Yəni bütün insan, böyük əksəriyyətimiz düşünürük ki, mən önəmliyəm. Məndən başqası hamısı ikinci dərəcəlidir. Yəni hətta mən dostlarımdan birinə deyirəm, fikir verin, gecə küçəyə çıxın. Yəni məsələn həyət evlərində. Qapının ağzında işıq yoxdur da. Məsələn, amma həyətində çoxlu işıq var. O düşünür ki, küçədəki mənə maraqlı deyil də, mənə önəmli olan içəridəkidir. Və eyni məntiqlə də yanaşırıq digər məsələlərə də. Və uşaq da ailədə onu gördüyü zaman eyni şeyi təkrarlayır. Yəni onda belə çıxır ki, bizim problem ailədən içindəki ata və anadadır. Bəli. Doğrudur.
Bəli, doğrudur. Elə mən bu məqamda istəyirəm bu sualı verim ki, baxın indi biz bütöv ailədə hüquqlardan, sərhədlərdən danışdıq. Bəs boşanmış ailələrdə uşağın hər iki valideynlə münasibət hüququ necə qorunmalıdır? Bəli, çox önəmli məsələdir. Deməli, biz hər tərəfli uşaqlarda düşünməliyik də, yəni ki, o həssas qruplarda, boşanmış ailələrdə olan uşaqlar, uşağın önəmli olan o mühit, harda ki o yaşayır, orada o sevginin göstərilməsidir. Valideynlər ayrı yaşaya bilərlər, Bəli. amma onlar o uşağa, yəni gündəlik həyatında o sevgini göstərməlidirlər ki, biz o uşaq, çünki sevgisiz böyüyən uşaqlar, bu həm də bir çox, həm tarixdə var, həm yəni psixoloqlar bu haqqda danışa bilər ki, bir çox bullerlər, yəni bu zorakılığı, bullyingi yaradan uşaqlardan çoxu o sevgini görməyən uşaqlardır. Onlar o öz aqressiyalarını o formada çıxardırlar. Yəni son axırıncı İkinci Dünya müharibəsi sevgisizliyin nəticəsində Bəli. iki liderin çıxartdığı oyunudur da, yəni başqa açıqlaması yoxdur. Bəli, ona görə o cür ailədə ilk növbədə deməli uşağa sevgi, qayğı iki tərəfdən də olmalıdır. bəli. Uşaq başa yəni onunla bağlı bu qərarı valideynlər almadan öncə yəqin ki, uşaqlarla da mütləq danışılmalıdır. Hazırlanmalıdır onlar. Uşaqlarla, bəli, onlar məlumatlı olmalıdır, onlar başa düşməlidirlər və bu dünyanın sonu deyil və yəni bu cür yəqin ki, sözlərlə, hansısa bir misallarla bunu başa düşməlidirlər bu uşaqlar. Eyni zamanda da uşaqlar da, yenə də biz o insan hüquqlarından baxımdan biz deyirik ki, uşaq öz hüququnu bilirsə, o əlbəttə ki, valideynlərin seçiminə, həyatla bağlı seçiminə hörmətlə yanaşıb, onların qərarına da hörmətlə yanaşacaq. O öz hüququnu bilirsə. Ona görə də həm valideyn, həm uşaq, onlar deməli özlərinə bir şəxs kimi, bir deməli hörmət etməlidirlər və qarşısındakı insanlarla da elə münasibət qurmalıdırlar. Sevgidən başqa bu uşağa da əlbəttə ki, digər uşaqlardan deyək ki, bir ailədə eyni zamanda da mən bir şey qeyd eləmək istəyirəm ki, boşanmış ailələrdə böyüyən uşaq o demək deyil ki, bu nəylərisə çatmayacaq. O bəlkə də iki valideynin birgə, yəni da normal ailədə böyüyən uşağın orada atanın evdə olmaması və yaxud ananın başqa bir işlə məşğul olması və s. yəni o qayğını, o sevgini göstərməmək olar. Ümumiyyətlə o baxımdan mən deyərdim ki, o əsas ki prinsiplər var. O deyirəm, dinləməklə bağlı, hörmətlə bağlı, onun şəxsiyyət kimi böyüməsi ilə bağlı, uşağa təhlükəsiz mühitdə böyüməsi ilə bağlı, o sevginin verilməsi. Bunun heç bir hansısa bir kateqoriyaya aidsansa adiyyəti yoxdur. Bütün uşaqlara, bu əlilliyi olan uşaq ola bilər, boşanmış ailələrdə xüsusi ehtiyacı olan uşağa da daha da bəlkə hansısa bir daha çox qayğı forması lazımdır. Yəni biz hər bir yanaşmamızda valideyn ilk növbədə o həssas insan olmalıdır. Uşaqla münasibətdə və özünün o bir valideyn kimi kompetensiyaların, səriştələrin üzərində hər zaman işləməlidir ki, mən necə edim ki, bu mənim uşağım gələcək üçün, bu cəmiyyət üçün çox yaxşı bir şəxsiyyət kimi böyüsün, şəxsiyyət kimi və az zərər görsün. Və biz istəsək də, istəməsək də hansısa məqamlarda onsuz da uşaqlara bu təcrübəsizlikdən irəli gələrək dediyim kimi də hansısa bir zərər görür onsuz da. Amma bunu elə etmək lazımdır ki, məsələn mən boşanan ailələrdə daha çox görürəm ki, əməkdaşlıq çatışmır. Yəni onlar başa düşmür ki, onlar bir-birindən boşanır, bir-birindən bir sevgi münasibətləri bitib, ünsiyyətləri alınmır. Amma uşağa qarşı onların hüquqları yenə də eynidir. Ona görə birləşməli, ona görə əməkdaşlıq qurmalı. Məsələn, hansı məktəbə gedəcəyini, yəni hansısa formada uşağın həyatına təsir edəcək qərarları yenə də görüşüb uşaqla birgə onun naminə almalıdırlar. Öz problemlərini kənara qoyub, uşağın inkişafı ilə, gələcəyi ilə bağlı uşağa məsələ gəldiyin zaman o
onların şəxsi hansı problemləri vardı, davaları var idi və s. onu kənara qoymaq bu bir səriştədir. Bunu çox adam, insanlar bunu bacarmır, Təəssüf əfsuslar ki. olsun. Və o bir-birinə qarşı olan o bəlkə nifrət, davadan ki var idi, nə bilim o şeydən var idi. Onu əlbəttə ki ilk növbədə uşağa təsirlənir və uşağa keçir və Bəli. ona görə də biz o yəqin ki o Gələcəyik cəmiyyətdə nə olan- zamansa Bəli. inşallah o vəziyyətə. Biz bu yaxında bir valideyn mənimlə bir şey paylaşdı ki, onun 12 yaşında övladı evə gələrək deyibdi ki, anasına ki, mən səninlə danışmaq istəyirəm və mən görürəm siz ata ilə çox dalaşırsınız, artıq heç cürə sizdə alınmır və mən əgər sən düşünürsənsə ki, sizin boşanmağınız mənə təsir edəcək, yox mən belə halda sizi görmək istəmirəm və narahat olma, rəfiqələrimin içində bir dənə boşanmayan mən ailəsi olan mən qalmışam. Deyirəm, ha, gör vəziyyət nə gələcəyə çatıb ki, uşaq artıq böyüklərin qərarını təşviq edir ki, bir qərara gəlin artıq da. Yəni bu həqiqətən acınacaqlı haldır. Bəzən elə o məsələ də ondadır da, o ailə bəzən elə uşağın hüquqlarının pozulmağı üçün bir məkandır. O ailə qalmaqdansa o ailənin elə uşağın gələcəyi üçün ayrılmağı daha doğrudur. Çünki uşaq orada qaldıqca hər gün yəni o Həm hüquqları ana, həm pozulur. uşaq və yaxud ata da ola bilər. Yəni hansı tərəf daha çox zərər çəkirsə, əlbəttə ki, yəni əlbəttə ki, biz bunu təbliğ eləmirik. Ailə Bəli. ailə önəmlidir. Ailədə iki tərəfli, həm iki valideynin birgə uşağın böyütməsi, ümumiyyətlə olmasıdır. Amma əgər həyat belə gətiribsə, hər hansı bir tərəf ki, çox vaxt bu qadınlar bundan zərər çəkirlər, hansısa bir zorakılıqdanmı, yəni hansı bir prosesdən keçirirlərsə, Bəli. biz bundan çəkinməməliyik, utanmamalıyıq və uşağı da buna hazırlamalıyıq ki, bu hər iki tərəf üçün ən yaxşı qərarlardan biridir. Pərvin xanım, elə bu qadın kişi dedi, istəyirəm orada da bir ata-ana roluna da Mən iki sual, mən başa düşdüm sən nə demək istəyirsən. Mən ikisini birləşdirmək istəyirəm. Baxın, bir 30 ildir bizim müstəqillik dönəmimiz var və bu dönəmdə hüquq maarifləndirməsi geniş bir vüsət alıb. İndi də davam edir. Bax, biz bu təcrübə əsasında desək, baxsaq o təcrübəyə, məsələn, uşaq hüquqları ilə bağlı nəyi düz eləmişik, nəyi səhv eləmişik və nəyi daha yaxşı edə bilərik bundan sonra. Və bu işdə valideynlər, yəni ata, ana bu prosesin harasında ola bilər? Düşünürəm ki, bu sualdan biz yekunlaşdıra bilərik bugünkü verilişimizi. bəli. İlk növbədə mənə görə o düzgün eləməmək məsələsinə gəldiyimizdə biz uşaqlarımıza mülk olaraq baxmamalıyıq. Yəni bu sənin mülkün deyil. Bu bir şəxsiyyətdir. Bəli. Nə baxımdan ki, bir çox valideyn deyir ki, özüm bilərəm, qışqıraram, döyərəm, mən qərar verirəm. Onunla, bununla, nə bilim, erkən nikah məsələsində gəldiyində mənim uşağımdır, mən bilirəm ona kimlə evlənsin, nə bilim, hansı yaşda evlən və s. Yəni ki, bütün uşaqla bağlı, onun həyatı ilə bağlı, onun inkişafı ilə bağlı qərarlarımızda o mülk kimi ona yanaşmamızda bu bir səhv idi. Dəyişiklikləri biz görürük, var. Əlbəttə ki, bu çox yaxşıdır, amma yenə də inkişaf olmalıdır. Yeni məsələdə baxın, o ata ilə yenə də onu da deyim. Biz indi biz məktəblərə getdiyimiz vaxtı valideynlərlə iclaslar eləyirik və yaxud məktəbdən xahiş eləyirik ki, valideynləri çağırın və orada biz nə görürük? Həm qadındır. Bütün qadınlar. Bəli. Bir nəfər kişi gəlsə belə yazıq utanır, deyir ki, mən bu qadının içində nə edeyim? Bəli. Başını salar aşağı gedir. Gedir. Biz də çox sevinirik ki, ay Allah, nə yaxşı bir kişi gəlib, bir ata gəlib. Gəlsin o da otursun, o da nə bilim 5-10 dəqiqə çıxır gedir. Önəmli olan odur ki, yəni bax o səhv elədiyimizlər, nəyi biz dəyişməliyik? Evdə o qadının üstündən o yükü götürmək lazımdır ki, o ənənəvi necə ki hamı fikirləşir, yəni istənilən ailəyə girsən, soruşarsan ki, uşağın təlim tərbiyəsi ilə bağlı, uşaq hüququnun, uşağın məsuliyyəti kimdədir? Anada. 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 Yoxdur belə bir şey, olmamalıdır. Anada deyil.
ana və atadadır. Və yaxud əgər yenə də deyirəm, yetkinli kimsə varsa, böyüklər kimsə varsa, onların da bu prosesdə olması çox önəmlidir. Yəni bax o atanın onun sadəcə qazanc dalınca gedib ailəni saxlaması və mənim burada rolum bitir. Ana, Bəli. sən buna cavabdeysən. Bu uşağı sən böyüdəcək. Təlim tərbiyəsi, məktəbidir, nə bilim onun rifahıdır, sağlamlığıdır və s. hər şeyə sən cavabdeysən. Bu yanlış bir yanaşmadır. Uşaq bir tərəfli böyüyəcək. Uşaq atanın qayğısı, atanın dinləməsi, atanın qoyduğu sərhədləri, yəni bunu birbaşa atadan eşitməlidir. Ananın mesajı ilə olmamalıdır. Burada həm ana və ata birgə məsuliyyətli şəxs olmalıdırlar bu prosesdə. İştirak dediyim kimi önəmlidir, dinləməsi önəmlidir. Yəni biz uşaqlarımızı, uşaq hüquqları ilə danışdığımız zaman mənə görə biz uşaqlarımızı bir şəxsiyyət kimi böyütməliyik. Sabahki gün mənim uşağımdır və mən bunu belə istəyirəm deyil, biz hər bir uşağı cəmiyyətimiz üçün böyütməliyik. Bu cəmiyyətin harasında dayanacaq və cəmiyyətdə əgər bugün hətta cəmiyyətdə bəzi məqamlar, bəzi şeylər var ki, bizim dəyərlərimizə ziddir və gəlin bizdə belə eləyək, olmamalıdır. Gəlin biz o dəyişiklikləri edək. Gəlin biz hər birimiz öz o dəyərlərimizi uşaqlarımıza qoyduğumuz zaman, əgər kimsə güclü, zəifi əzirsə, nə bilim, cəmiyyətdə hansısa haqsızlıqlar varsa, biz yenə də özümüzün o dəyərlərini itirməməliyik. Öz uşaqlarımızı bizim inandığımız dəyərlərə görə böyütməliyik, Bəli. onu aşılamalıyıq ki, o uşaq sabah o cəmiyyətdə o dəyişiklikləri eləyə eləsin. bilsin. Çünki uşaq ən önəmli məsələ dəyər daşıyıcısıdır. Biz heç vaxt ona fikir Bəli. vermirik. Gələcəyə aparacağımız şey, istədiyimiz dəyəri uşaqlarla apara bilərik. Bəli. Bəli. Və bayaq Samirə xanım Bəli. bir şey dedi və mən inanıram ki, və mən hər zaman bunu deyirəm. Uşaqlar valideynlərə çox böyük təsir edə Bəli. bilərlər. Yəni biz uşaqları maarifləndirdiyimiz zaman o cəmiyyətdə gördüyü şeyləri, o da ailəyə gəlib o təsir olaraq, o bayaqlarım siz bir misal gətir, təsir edə bilirlər və biz buna inanmalıyıq və bu səmtdə də davam etməliyik. Çox sağ olun. Çox dəyərli fikirlər səsləndirdiniz. Mənim özüm üçün də çox maraqlı oldu Pərvanə xanım. Əslində uşağın hüquqlarını qorumaq böyük və çətin işlərdən başlamır. Bəzən düşünürük ki, bu çətindir, amma bəzən bir uşağı diqqətlə dinləmək, onun hisslərini qəbul etmək, ona hörmətlə yanaşmaq elə onun hüquqlarının qorunmasının ən vacib addımı olur. Bizimlə olduğunuz üçün təşəkkür edirəm. Sağ olun. Çox Növbəti sağ olun. görüşlərdə yenidən birlikdə olmaq ümidi ilə.